mən sizə 60 nəfər ailə üzvü adından müraciət edirəm. Xahiş edirəm ki, bu zərər çəkmiş Azərbaycan vətəndaşları 60 nəfər ailə üzvünə köməklik göstərəsiniz. Azərbaycan Respublikasının SOKAR şirkətinin Xarici Sərmayələr İdarəsinin rəhbəri Vaqif Əliyev və onun oğlu Orxan Əliyev, onun baldızı uşaqları tərəfindən biz 60 nəfər ailə üzvünə 4 milyon dəyərində maddi mənəvi zərər dəymişdir. Biz dəfələrlə Respublika Baş Prokurorluğuna müraciət eləmişik. İşin bir tərəfli getməyindən sadəcə olaraq bu 60 nəfər ailə üzvü narahatdır. Cənab Prezident, ümidvaram ki, siz bu gözü yaşlı 60 ailəni zərər çəkmiş ailə üzvlərinə köməklik göstərəsiniz. Vaqif Əliyev və oğlu Orxan Əliyev Azərbaycan Dövlət Neft Şirkətində ailə biznesi yaratmışdır. Dələduzluq yolu ilə 4 milyona yaxın bizim pullarımızı mənimsəmişdir. Cənab Prezident, mən də zərər çəkmişlərdən biriyəm. Biz sizdən kömək istəyirik. Nicat Qarayev, axırıncı dəfə mənlə danışanda mənə bildirdi ki, xalam oğlu Vaqif Əliyevin oğlu Orxan Əliyev pulların qabağını kəsib, icazə verdi, pulları verdi ki, mən sizə pulları verim. Və bunun səs yazılarımız da var. Neçə dəfə bu şeylər təsdiq oldu. Biz yoxlamışıq ki, doğrudan da Vaqif Əliyev, oğlu Orxan Əliyev, Nizat Qarayevin yolu əli ilə bizi avladıblar. Bizim pulları mənimsəyiblər. Biz sizdən kömək istəyirik ki, bizə xahiş edirik, kömək edəsiniz. Prokurorluğa çağırırlar, prokurorluğa gedirik, görürük ki, həqiqətən də iş bir tərəfli gedir. Yəni, bizə həqiqətən də yəni, qulaq asan fikir verən yox. Cənab Prezident, zərər çəkmişlər də bir demə. Bu gün bizim sizə müraciətimizin səbəbi ondan ibarətdir ki, biz bu gün müvafiq orqanlara Vaqif Əliyev, oğlu Orxan Əliyev və onun baldızı oğlu Nicat Qarayev barəsində müraciətlər eləmişik. Cinayət işi açılıbdır. Sadəcə olaraq bu günləri Nicat Qarayev tutulub, bu gün istintaq edir. Amma Vaqif Əliyev və oğlu Orxan Əliyev, onların komandasından olan Araz, Şüşəkəni, onların komandasından olan Kənan, hələ də bunlar barəsində heç bir qəti imkan tədbirlər kəsilməyib. Bu gün biz vasitəsi olan Nicat Qarayevin tək içərilə girib bizdən danışıqlarını inkar etməsini biz qəbul etmirik. Bugün Baş Prokuror Qudamında Korrupsiya İdarəsində cinayət işi açılıbdır. Orxan Əliyevin müraciəti ilə sonra biz müraciət eləmişik. Bizim əlimizdə kifayətləri dəlillər var. Çünki Nicat Qarayev hər zaman bizim bu işə başlamamızın səbəbi Orxan Əliyev olubdur, Vaqif Əliyev olubdur. Nicat Qarayev əslində işləyən bir işçi kimi xalasının yoldaşı Vaqif Əliyev, xalası oğlu Orxan Əliyevin adıyla bizə müraciət edib ki, belə bir iş var, skanik şirkəti var Orxan Əliyevin, mən şərait yaratdılar, xalam mənə şərait yaratdı, mən orada kənardan sərmayələr gətirib, orada tenderlərdə iştirak etdim. Biz də bunu araşdırdıq, həqiqətən gördük ki, bunun xalasının əri Vaqif Əliyevdir, xalasının oğlu Orxan Əliyevdir, bunların skanik şirkəti var və biz bu əsasla onları buluruz. Və bu tenderdə iştirak olundu, tenderlə bağlı bizə məlumatlar da verildi ki, elektrik malları alındı, yükdaşınmalar olundu. Biz də araşdırdıq, gördük ki, həqiqətən doğru və biz işlədik. İşlədiyimiz vaxtları da Nicat Qarayev bizə qazancın müəyyən bir hissəsini vergisi və dividendi verilir çıxarılmaqla bizim pulumuzu gətirib verir. Deyir ki, burada heç bir qeyri-qanuni iş yoxdur. Siz, sizin sərmayələriniz dövlətin vergisi verilməklə, dividendi verilməklə istifadə olunur. Son 6 ayda bizim pul gedişmələrimiz oldu. Biz Nicat Qarayevədən soruşanda ki, bəs niyə pullar gedişir? Çünki hər pulun müddəti 45 gün olur. O da bizə dedi ki, mənim xalam oğlu Orxan Əliyevlə münasibətlərim pozulub, o da məni pis vəziyyətə salmaq üçün pulları gecikdirir, verir. Biz sual verəndə ki, bəs
sabah onun məsuliyyətə cəlb olunacaq. Çünki onun şikayətə gedib bu. Deyirdi ki, ona izin olmaz. O gözləyir ki, hamı geçsin şikayət eləsin. Mən gedim içəri, sonra hamının pulunu verəcək. Halbuki belə olmadı. Bu günləri Nicat Qarayev bütün faktlar əlimizdə olmaqla demək, xalası yollaşı Soqarın sərmələr edəsinin rəhbəri Vaqif Əliyev, Türkiyə Soqarın prezidenti Vaqif Əliyevin cüzündən istifadə edərək bu gün inkar edir dediklərini. Lakin biz bütün istintaqa bütün məlumatları vermişik. Vaqif Əliyevin öz səs yazısında ki, biz araşdırdıqdan sonra gördük ki, bir bundan öncə də belə bir hadisə olub, başqalarının başına gətirib və Vaqif Əliyev bunun üstünü basılırdı. Bu cinayətkarı yenə həmin vəzifədə, həmin maaşı saxlayıbdır. Bu o deməkdir ki, bunlar əlbəttə bir yerdə işləyirlər. Bugün istintaqda məlumdur ki, Orxan Əliyev də çağırılır. Orxan Əliyev istintaqa çağırılanda Orxan Əliyevdən öncə 4 nəfər prokurora müstəntiqə zəng edib ki, Orxan Əliyev gəlir, ondan biraz yumuşaq tərəfdə edir. Niyə? Biz müraciətimizi sizə edirik, cənab prezident. Sizdən başqa bizim inanacağımız, güvənəcəyimiz yer yoxdur. Biz sizdən başqa heç kimə deyə bilmirik. Biz sahibkarlar müəyyən məbləğlə iş görmüşük, pul qazanmaq üçün. Vergisini də vermişik. Bizim heç bir orada qeyb qanun işimiz yoxdur. Sadəcə olaraq bu günləri bizi vəzifəmiz yoxdur. Bizim iddia etdiyimiz insanların vəzifəsi olduğuna görə biz ikinci planda qalırlar. Və bizim işimizə bir mənalı baxdır. Biz bu işlər narazıyıq, müvafiq orqanlara da müraciət eləmişik. Sadəcə olaraq bizim son ümidimiz sizsiniz. Xahiş edirik bizlərə seçənlərə köməklik göstərəsiniz, müvafiq orqanlara göstəriş verəsiniz. Bu işlər ədalətli davransınlar və xahiş edirik bu bizə zərər vuranlar öz cəzasını çəksinlər. Bizim bir xahişimiz var, o da budur.